Salamu aleikum, hər vaxtınız xeyir olsun. Ermanov rayonunda 3 otaqlı mənzil təqdim edəcəm. Ümumi sahəsi 137 kvadrat. Qanunu 3 otaq, 3 balkondan ibarətdir. Əlavə olaraq garderob otağı və bütün əşyaları ilə birlikdə satılır. 16 mərtəbəli binanın 6-cı mərtəbəsindədir. Bura mənzilimizin qonaq otağıdır. Mənzil çox keyfiyyətli, öz yaşayışı üçün təmir olunmuş bir mənzildir. Qonaq otağında iki tərəfə pəncərəsi var, qarşı tərəfi balkondur. Balkon olan hissələr vitraj pəncərlərləndir əşyaları da bahalıdır, təmiridir. Pol parketdir, bambuk parketdən istifadə olunub. Digər hissələr isə mətbəxdir, hamam otağıdır və koridor granit mərmərlə istipoldur. Burada gördüyünüz əşyalar tam qiymətə daxildir. Stili sistemi isə kombidir. Daha sonra keçək mənzilin koridor hissəsi ilə tanış olaq. Koridorda yer granit mərmərlə istipol, mərkəzdə bir də nə kondisioner quraşdırılıb, böyük kondisionerdir. Obşi kvadrata sərf eləyir, yəni qan edir. Gəlin daha sonra mənzilin əsas giriş hissəsini göstərim. Girişdə burada paltarlarınızı, geyimlərinizi qoymaq üçün yer nəzərdə tutulub, həm aşağı hissədə rəfləri var ayaqqabı üçün, yuxarı hissədən də istifadə edə bilərsiniz. Bu hissə də ümumi hamam otağıdır. Hamam otağı da genişdir. Benzil Nərmanov rayonunda Metro Parkın tam arxasında yerləşir. Çox elitn bir binadır. Gəlin keçək mətbəx hissələdə tanış olaq. Mətbəxi də çox geniş, rahatdır. Mətbəxdən balkona çıxışı var. Mətbəx olan hissədə qınanit mərmərlə istifadə olundu. Və gördüyünüz bütün avadanlıqlar, elektronika hamısı qiymətə daxildir. Burada qab yuyandır, paltaryuyandır, hamısı Almaniya brendidir. Demək olar ki, qab yuyandan istifadə etməyib ev sahibi, Bosch firmasına məxsus soyuducudur. Aspiratordur, qaz peçidir. Qaz peçidə həm elektronikadır, həm də qazla işləyir. Burada gördüyünüz televizyondur. Daha sonra buradan isə balkona çıxa bilərsiniz. Balkonları da jaluz pərdələrlə bağlanıb. Balkonda kombi sistemidir, qaz sayğacıdır quraşdırılıb. Ümumilikdə 3 balkonu var. Biri mətbəxdə, biri isə qonaq otağında və biri böyük yataq otağında. Burada mənzilimizin böyük yataq otağıdır, valideynlər üçün nəzərdən tutulmuş. Bu yataq otağının özündə garderob otağı da var və gördüyünüz əşyalar da hamısı qalacaq. Burda isə böyük balkondur. Bu balkonda da əlavə olaraq şkaflar yığılıb. Həmin şkaflarda da artıq əşyalarınızı, mürəbbələrinizi, turşularınızı yerləşdirə bilərsiniz. Burda isə garderob otağıdır. Garderob otağı da genişdir. Burda istədiyiniz qədər e, geyimlərinizi yerləşdirə bilərsiniz. Yataq otaqlarında da eyni qaydada bambuk parketdən istifadə olunub. Gəlin uşaq otağını da göstərək. Allah bütün övladları saxlasın, olmayanlara da nəsib eləsin. Ev sahibi, gördüyünüz bax bu işqaqlara, yataq dəstinə təxminən bir 10.000 manata yaxın pul verib, bunlar da hamısı qalacaq. Əl kimi olacaqsa, xələx xoş olsun. Xoşbəxtliklə də yaşayasınız. Qiyməti də 395.000 manatdır, start qiymətidir. Reallıq olsa, qiymətlərdə azalma olacaq. Sağ olun, var olun.